heç bir şikayətimə baxmırlar. Dəfələrcə telegram vurmuşam. Ancaq yenidən də imtina veriblər. Məharət Mustafayev və Ağay və Elmirə xanım mənim şikayətlərimə baxmırlar. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Olga Yefremova bildirir ki, o, övladları ilə birlikdə anasının himayəsində çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, evin divarları və hamamın tavanı uçulub tökülür. Döşəmə isə çürüyüb. Bu vəziyyətdə uşaqların böyüməsi təhlükə yaradır. Vətəndaş qeyd edir ki, dəfələrlə Şirvan şəhər icra hakimiyyətinə onun ev və işlə təmin olunması üçün müraciət etsə də nəticə görmüyüb. Hal-hazırda Şirvan şəhərində boş yataqxanalar var. Boş yataqxanalar olduğuna görə mən gedib icra hakimiyyətinə müraciət eləmişəm, amma məni dəfələrcə müraciətimi rədd edirlər. Sizdən çox xahiş edirəm, mən iki dənə gələcək Azərbaycan əskəri böyüdürəm. Özüm ailəli olub ayrılmışam, anam xəstədir, xadimə işləyir, qardaşım hal-hazırda hərbi xidmətdədir, atam rəhmətə gedib, dolanmaq çox çətindir. Mənim bir evə ehtiyacım var, sizdən çox xahiş edirəm ki, yerdə siz, göydə Allah, mən sizə çox ümid edirəm ki, mənə bir kömək edəsiniz, sizdən xahiş edirəm. Evim çox bərbad vəziyyətdə olduğuna görə anamın evi, biz qala bilmirik, çox bərbad vəziyyətdədir. İcra hakimiyyətinə baxmır, dəfələrcə gəliblər, nümayəndə göndəriblər, amma heç bir şeylə təmin etmirlər, iş də vermirlər, işsizəm. Evin bərbad vəziyyətlədir, özünüzdə görə bilərsiniz, divarlar uçulur, oğulur, tökülür. Pollar çürüyür, bu bərbad vəziyyətdə qalmaq olmur. Pollar çürüyür hal-hazırda. Hamamın patalıqı tökülür, pollar çürüyür, valla heç belə bir evdə qalmaq mümkün deyil. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, onun ev və işlə təmin olunmasını xahiş edir. Hörmətli cənab prezident, sizdən çox xahiş edirəm ki, mənim müraciətimə baxasınız və məni tez bir zamanda evlə təmin edəsiniz.